Leyanın idarəçinin saxta kağıtda iddiam etməsi Aranı qarışdırdı. Nə saxtalar? Nə saxtalar? Leyanın sərt sözlərindən sonra heç Kamran da onu müdafiə etmədi. Belə davam eləyəsi deyil ki. Yenilərlə köhnələr arasında rəqabət hər ötən gün biraz daha artır. Danışmayanda elə bilirlər ki, belə də olmalıdır. Musanın bitib tükənmək bilməyən istəkləri sevgililər arasında mübahisəyə səbəb oldu. Mənim işimdə işin yoxdur, Musa! Bütün bunlar, axşam saat 9-da, Region TV-də.